Hələ qədim zamanlardan folklorumuzun tərkib hissəsi olan xalq oyun və tamaşaları mütəfəkkirlərin yaradıcılığında əsas mövzu mənbəyi olmaqla əsrlər boyu inkişaf etmiş müasir günümüzdəki teatr sənətinin yaranmasında bünövrə rolunu oynamışdır. Bu oyun və tamaşalar zamanla təkmilləşərək xalq teatrlarının formalaşmasına səbəb olmuşdur. Xalq teatrının getdikcə təkmilləşən fəaliyyəti sayəsində isə professional teatrlar yaranmışdır. Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 7 fevral 2009-cu il tarixli Naxçıvan Muxtar Respublikasında xalq yaradıcılığı günlərinin keçirilməsi haqqında sərəncamı, milli mənəvi dəyərlərimizə olan hörmətin bariz nümunəsi olmaqla yanaşı, həm də həvəskar xalq kütlələrinin işinə diqqət yetirməyə, onları həvəsləndirməyə böyük imkanlar yaratmışdır. Kimin 2008-ci ildən Dram Dərnəyi kimi fəaliyyətə başlayan və 2009-cu ildə Braziliyalı yazıcı Figueiredo'nun Ezop əsərini tamaşa qoymaqla Babəş rayon Dram Dərnəyi çox böyük uğura imza atdı. Naxçıvan Muxtar Respublikası Nazirlər Kabinetinin 2009-cu il 13 iyul tarixli qərarına əsasən Dram Dərnəyinə xalq teatrı statusu verildi. Bundan sonra kollektiv Bəxtiyar Vahabzadənin Yollara iz düşür, Məhərrəm Əlizadənin Şeyx Rəhmətullah, Cəfər Cabbarlının Solğun Çiçəklər, Hüseyin Cavidin Ana və başqa əsərlərlə tamaşaçıların görüşünə gəlir. Teatr kollektivinin səhnədə canlandırdığı növbəti əsər komediya janrında oldu. Məhərrəm Əlizadənin Şeyx Rəhmətullah, Nəcəf bəy Vəzirovun Yağışdan çıxdıq, yağmura düşdük, Səttar Axundovun Məhəbbət Nişanəsi komediyaları və Durna Musiqili komediyası əsasında hazırlanan eyni adlı tamaşalar ilə uğurun zirvəsini fəth edərək, kollektiv həm rayon ictimaiyyətinin, həm də Muxtar Respublikanın digər bölgələrinə qastrol səfərləri zamanı teatr sevirlərinin rəğbətini qazanmışdı. Babəş rayon Xalq Teatrı Muxtar Respublikada həyata keçirilən mədəni tədbirlərin geniş vüsət almasında da öz töhfəsini vermişdi. Belə ki, böyük dramaturq Hüseyin Cavidin 130 illik yubileyi münasibəti ilə Xalq Teatrı ədibin ana əsərini səhnələşdirərək keçirilən mədəni kütləvi tədbirlərin iştirakçıları sırasına öz adını yazdırmışdı. Xalq Teatrının ilk ən böyük uğuru Xalq Teatrlarının 2015-ci ildə keçirilən Muxtar Respublika Festivalında birinci yerə layiq görülməsi olmuşdur. Bəxtiyar Vahabzadənin İkinci Səs, İlyas Əfəndiyevin Onu da Bilmirəm, Hüseynbala Mirələmovun Xəcalət, eyni adlı piyesləri əsasında hazırlanmış tamaşaları səhnələşdirməklə, biri-birinin ardınca qazanılan uğurlar yeni-yeni tamaşaların ərsiyə gəlməsinə stimul olmuşdur. Yalandığı gündən etibarən Xalq Teatrının üzvləri istər komediya, istər dram və istərsə də faciə janrında yazılmış piyeslərin uğurlu səhnə həllinə nail ola bilmişlər. Son illər Xalq Teatrı repertuarına daha böyük həcmli əsərləri daxil etməklə daha böyük müvəffəqiyyətlər əldə etmişlər. Belə ki, İsim Əlizadənin Subaylarınızdan görəsiniz, Məmməd Səid Ordubadinin 5 manatlıq gəlin, Əfqan Əsgərovun Qız Atası əsərlərinə quruluş vermiş, təkcə rayon sakinləri qarşısında deyil, Muxtar Respublikanın digər rayonlarında qastrol səfərlərində olmaqla böyük tamaşaçı kütləsi qarşısında çıxışlar etmişlər. Babəş rayon Xalq Teatrının nailiyyətlər əldə etməsində yaradıcı fəaliyyətini bu xalq teatri ilə qırılmaz tellərlə bağlayan insanların əməyi böyükdür. İnanırıq ki, Babəş rayon Xalq Teatrının yaradıcılıq uğurları bundan sonra da davam edəcək. Kollektiv Xalq Teatrlarının fəaliyyət istiqamətləri ilə bağlı missiyasının öhdəsindən uğurla gələcək.